Qəbələ rayonunun təhsil şöbəsi üzrə Qəbələ rayonunda 68 məktəb fəaliyyət göstərir ki, onlardan da 53-ü tam orta məktəb, 12-si ümumi orta və 3 ibtidai məktəb fəaliyyət göstərir. Yola saldığımız 2017-18-ci tədris ilində əvvəlki illərdə olduğu kimi Qəbələ təhsil müəssisələrinin uğurları böyük olmuş, istər ali məktəblərə qəbul imtahanlarında, istərsə də fəhm müsabiqələrində, olimpiadalarda, çıxışlarda Qəbələ şagirdləri fərqlənmişlər. Qeyd etmək istəyirəm ki, ötən tədris ilinin nəticələrinə görə 11 və 9-cu sinifdə buraxılış imtahanlarının nəticələri də yüksək olmuş. Zəif nəticə göstərən məktəblərlə ayrı-ayrılıqda tədbirlər planı hazırlanmış. Bu geriliyin, bu nöqsanların aradan qaldırılması üçün müəyyən işlər görülmüşdür. Ali məktəblərə qəbula gəldikdə ötən tədris ilinin nəticələrinə görə keçən ilki məzunlarımızın 536 nəfəri ölkənin ən böyük ali məktəblərinə daxil olmuşlar. Onlardan 50 nəfəri 600-dən yuxarı bal toplamış. Qəbələ məzunlarının 2 nəfəri prezident təqaüdünə layiq görülmüşdür. Bu, Bunudkənd tam orta məktəbinin məzunu Tural Kərimovdur və Qəbələ şəhər 2 salı tam orta məktəbinin məzunu Fidan Cəfərova prezident təqaüdünə layiq görülmüşlər. Müəllimlərimizin fəaliyyəti, müəllimlərimizin uğurları həmişə yüksək nəticələrlə özünü biruzə vermişdir. Dövlət rəhbərliyi tərəfindən qeyd olunmuşdur. Onu qeyd eləyək ki, hər il olduğu kimi bu ildə müəllim günü öncəsi ölkə başçısı cənab prezident İlham Əliyevin sərəncamı ilə bir qrup müəllimlərə fəxri adlar verilmişdir ki, onların içərisində biz fəxrlə qeyd eləmək istəyirik ki, Tüntülkənd tam orta məktəbinin direktoru, uzun illər pedaqoji fəaliyyətlə məşğul olan, yüksək pedaqoji ustalığa malik olan Telman Abduxalıqov da var. O, prezidentin sərəncamı ilə tərəqqi medalı ilə təltif olunmuşdur və Azərbaycan Respublikasının Təhsil Nazirinin əmri ilə bir neçə müəllim fəxri fərmanla, Təhsil Nazirinin fəxri fərmanı ilə və Azərbaycan Respublikasının qabaqçıl təhsil işçisi döş nişanı ilə də təltif edilmişdir. Eyni zamanda Qəbələ rayon icra hakimiyyətinin Qəbələ rayon təhsil şöbəsinin fəxri fərmanları ilə də biz müəllimlərimizi mükafatlandırmışıq. Bugün bizim qarşımızda böyük vəzifələr durur. Bugün Azərbaycan məktəblərində ən əsas məqsəd milli mənəvi dəyərlərə malik olan, azərbaycançılıq ideologiyasına malik olan gənclərin yetişdirilməsidir. Bəs bu baxımdan təhsil məktəblərində böyük işlər görülür, istər tədrisin keyfiyyətində, istərsə də dərsdən kənar məşqələrin aparılmasında, dərsdən kənar tədbirlərin aparılmasında məktəblərimizdə böyük uğurlar əldə olunmuşdur. Biz bugün gözəl bir bayramın, böyük bir bayramın ərəfəsindəyik. 9 noyabr bayraq günüdür və bizim məktəblərimizdə başqa tarixi günlərdə olduğu kimi bu günlərdə də böyük tədbirlər keçirilir. Bugün biz gözəl bir bayram ərəfəsindəyik. 9 noyabr bayraq günüdür. Digər tarixi günlərdə olduğu kimi Qəbələ məktəblərində də böyük tədbirlər keçirilir. Şagirdlərimizə, milli mənəvi dəyərlərimizə sahib olmaq, azərbaycançılıq məfkurəsinə sahib olmaq, dövlətimizə, xalqımıza sədaqətli olmaq ruhunda tədbirlər keçirilir, onlara bu hisslər aşılanır və Qəbələ təhsilinin inkişafında təbii ki, təhsilin infrastrukturunun genişləndirilməsi, inkişafı böyük rol oynayır. Azərbaycanımızın bütün bölgələrində olduğu kimi Qəbələdə də təhsilin inkişafına böyük önəm verilir. İstər rayon rəhbərliyi tərəfindən, istərsə də Təhsil Nazirliyi tərəfindən diqqət artırılıb. Ölkə başçısının sərəncamı ilə imzalanan təhsil haqqında proqramların hər biri Qəbələ təhsilində də öz əksini tapıb. Bu ildə əvvəlki illərdə olduğu kimi yeni məktəblərin tikintisinə, əsaslı təmirə böyük yer verilib. Qeyd etmək istəyirəm ki, sentyabrın 15-i üçün Bilik Bayramı öncəsi Lazah kənd ümumi orta məktəbin 80 yerlik və Zərgərli kənd kəndində 56 yerlik ibtidai məktəb, modul tipli məktəb quraşdırıldı. Artıq bizim şagirdlərimizin istifadə dəsindədir
Və bu günlərdə biz Vəndam qəsəbə iqtisali tam orta məktəbin tikintisi, yeni binasının tikintisi başlanacaq. Biz onu gözləyirik və digər məktəblərimizdə, bir çox məktəblərimizdə əsaslı təmir işləri aparılmış, cari təmir işləri aparılmış və bu sahədə də bu işlər davam etdiriləcəkdir. Eyni zamanda artıq biz qış aylarındayıq. Məktəblərimizdə qış mövsümünə hazırlıq işləri gedir, yanacaqla təminat, bəzi məktəblərimiz var ki, oduncaqla isidilir. Onunla təminata böyük diqqət yetirilir. Təbii ki, bu baxımdan 4 saylı ərazi maliyyə hesablaşma mərkəzinin də dəstəyi çox böyükdür. Biz inanırıq ki, 2018-19-cu tədris ilində əvvəlki illərdə olduğu kimi Qəbələ təhsilinin uğurları böyük olacaq. Şagirdlərimizin fən olimpiadalarında, fən müsabiqələrində və digər təhsil layihələrində iştirakı diqqətə layiq olacaq. Eyni zamanda buraxılış imtahanlarını uğurla başa çatdıracaq. Təbii ki, buraxılış imtahanlarının artıq yeni formatda keçiriləcəyi hər kəsə məlumdur və bu baxımdan məktəblərimizdə artıq hazırlıq işlərinə başlanılıb və biz hesab eləyirik ki, bu tədris ilini də uğurla başa vura biləcəyik. Ötən tədris ilinin ən diqqətə layiq layihələrindən biri də məktəblər arası pedaqoji əlaqələrin yaranması layihəsi oldu ki, Qəbələ rayonunun 5 məktəbi, Oğuz rayonunun 5 məktəbi ilə pedaqoji əməkdaşlıq layihəsinə qoşuldu və mən onu qeyd etmək istəyirəm ki, ötən tədris ilinin ikinci yarım ilindən bu layihəyə biz başladıq və çox uğurlu oldu bu layihə və bu tədris ilində də davam etdiriləcək. Demək, Qəbələ şəhər 3 saylı tam orta məktəb, Oğuz rayonunun 3 saylı tam orta məktəbi ilə Qəbələ şəhər 1 saylı tam orta məktəb, Oğuz rayonunun 1 saylı tam orta məktəbi ilə Vəndam qəsəbə tam 1 nömrəli tam orta məktəb, Xaçmaz məktəbi ilə pedaqoji əməkdaş başladı. Tüntül tam orta məktəb, Qumlaq məktəbi ilə və Norquşlatan tam orta məktəbimiz Oğuz rayonunun Yaqublu kənd tam orta məktəbi ilə pedaqoji əməkdaşlıq əlaqələri yaratdı. Qarşılıqlı görüşlər keçirildi, qarşılıqlı pedaqoji müzakirələr aparıldı. Şagirdlərin birlikdə idman yarışları, müxtəlif tarixi günlərə həsr olunmuş tədbirləri, dəstənkənar tədbirləri keçirildi və mən qeyd eləmək istəyirəm ki, çox yüksək səviyyədə bu tədbirlər keçirildi və bu il konfransda, müəllimlərin ənənəvi sentyabr konfransında bizim müəllimlərimiz belə bir təkliflə çıxış elədilər ki, yaxşı olardı ki, bu pedaqoji əməkdaşlığı nəinki qonşu rayonların məktəbləri ilə, elə öz rayonumuz ərazisində olan məktəblər arasında da genişləndirək, yəni rayon daxili əməkdaşlıq da eləyək və bu istiqamətdə artıq işlər aparılır. Pedaqoji əməkdaşlığın nəticələri yüksəkdir, yəni müəllimlər arasında bir stimulun yaranmasına, şagirdlər arasında əməkdaşlığın yaranmasına qarşılıqlı dostluq münasibətlərinin yaranmasında, hər iki rayonun tarixi yerlərinin öyrənilməsinə, tanıdılmasında təbii ki, yüksək rolu var. Və mən bir şey də qeyd eləmək istəyirəm ki, bildiyimiz kimi artıq bir neçə ildir ölkəmizi tanıyaq layihəsi davam etdirilir ölkə başçısının sərəncamı ilə. Qəbələ məktəbləri də hər il müxtəlif rayonlarımızda bu layihənin iştirakçısı olurlar, tur aksiyanın iştirakçısı olurlar. Biz bugün həmin o seçilmiş şagirdlərimizin o gəzintiyə hazırlığı ilə məşğuluq, onların gəzintiyə hazırlığı ilə görüləcək işləri həyata keçiririk və şagirdlərimizə, gənclərimizə, təhsilə, dövlət qayğısı, mən deyərdim ki, bütün layihələrdə hər addımımızda özünü büruzə verir. Keçən tədris ilində də fən olimpiadalarının qalibləri olub, yəni bu ildə biz o qaliblərinin sayını artırmaq niyyətindəyik, yəni bunun üçün lazımi tədbirlər görünür, layihələr həyata keçirilir. Hesab edirik ki, bu layihələrdə müəllimlərimizin iştirakı bu tədris ilində daha çox olacaq, daha geniş olacaq. Müasir dövrümüzdə şagirdlərimizin məktəbə, uşaqlarımızın məktəbə hazırlıq qruplarında iştirakını tam 100% təmin edilməyib, haradasa bir 65% təmin edilib. Bizim də 40 məktəbimizdə 66 hazırlıq qrupları fəaliyyət göstərir. Valideynlərin yəni həvəsi böyükdür. Uşaqların o hazırlıq qruplarında dərs deyəcək müəllimlər keçən tədris ilində olduğu kimi bu tədris ilində də yay aylarında hazırlıq qruplarında dərs demək üçün müəllimlər
müəllimlər hazırlıq təlimlərindən keçiblər. Ustalığa malik, pedaqoji ustalığa malik müəllimləri daha çox biz ora cəlb edirik və qərar da layihəyə görə də 4-cü siniflərdə dərs deyəcək müəllimlər yay aylarında o kurslara cəlb olunur və nəticələr yüksəkdir. Hesab edirik ki, gələcək illərdə bütün respublikada olduğu kimi bizdən ona nail olacaq ki, bütün məktəblərimizdə hazırlıq qrupları fəaliyyət göstərsin. 2017-18-ci tədris ili Təhsil Nazirinin müvafiq əmri ilə təhsildə keyfiyyət ili elan edilmişdir və uğurla nəticələndi bu il və bu ilki tədris ilində də təhsilin prioritet istiqamətləri Nazirin müvafiq əmri ilə müəyyənləşdirilib, təhsildə keyfiyyət ili davam etdirilir. Yəni, bu istiqamətlərlə bağlı, bu istiqamətlər əsasında Qəbələ rayon təhsil şöbəsi də öz tədbirlər planını hazırlamış və çalışır ki, tədris ilini məhz bu istiqamətlər əsasında qursun. Əsas dövlət ümumi təhsil məktəblərinin əsas istiqamətlərindən biri də təhsilin təmayüləşdirilməsidir ki, Qəbələ rayonunun ümumi təhsil məktəblərində də təmayül siniflər artıq fəaliyyət göstərilir. Ötən tədris ilində olduğu kimi bu ildə bizim 14 məktəbimizdə 16 təmayül sinifi fəaliyyət göstərilir və ən gözəl uğurlardan biri də o oldu ki, artıq bir neçə ildir 6-7-ci siniflər arasında fən müsabiqələri keçirilir. 6-cı siniflər arasında riyaziyyatdan və 7-ci siniflər arasında kimya, biologiya, fizika və informatika fənləri üzrə və bu il fən müsabiqələrinin nəticələrinə görə yenə də Təhsil Nazirliyinin yeni bir layihəsi həyata keçirilməyə başladı ki, bir sıra rayonlarda artıq 7-8-ci siniflərdə, yəni müsabiqənin nəticəsinə görə təmayül sinifləri istiqamətlər üzrə müəyyənləşdirildi. Biz çox sevinirik ki, bu rayonlar sırasında Qəbələ rayonu da var. Bizim rayonumuzda da 7-ci sinifdə bir sinif riyaziyyat təmayülü və 8-lər arasında bir sinif təbiət elmləri təmayülü siniflər fəaliyyət göstərir. 8-ci sinif Qəbələ şəhər 1 saylı tam orta məktəbində, 7-ci sinif isə Qəbələ şəhər 5 saylı tam orta məktəbində fəaliyyət göstərilir. Yəni siniflərin orada açılması o məqsədlə həmin məktəblərdə açıldı ki, məktəblərin infrastrukturu, şərait, yəni həmin siniflərdə sadəcə olaraq şəhər məktəbləri deyil, rayon üzrə həmin müsabiqələrdə iştirak etmiş və yüksək nəticə göstərmiş şagirdlərimiz var, yəni kənddən gələn şagirdlərimiz var orada və biz onlar üçün lazımi şəraiti yaratmışıq. Hesab edirik ki, gələcəkdə bu siniflərin sayı artacaq və onların da nailiyyətləri yüksək olacaq və bugün həmin şagirdlər çox böyük həvəslə həmin siniflərdə baxmayaraq ki, uzaq yol gəlirlər, orada dərslərdə iştirak edirlər. Biz həmin siniflərdə dərs demək üçün rayonun ən təcrübəli, həmin ixtisaslar üzrə ən təcrübəli müəllimlərini cəlb eləmişik və artıq tədris ilinin başlanmasından kifayət qədər bir vaxt keçib və hesab edirik ki, nailiyyətlərimiz yaxşı olacaq, uşaqların həvəsi, müəllimlərin səyi nəticəsində uğurlarımız böyük olacaq. Təhsil millətin gələcəyidir və bugün Azərbaycanda ölkə başçısının diqqəti, Heydər Əliyev fondunun diqqəti nəticəsində əsası ulu öndərimiz Heydər Əliyev tərəfindən qoyulmuş təhsil çox uğurla davam etdirilir və bu uğurlar arasında təbii ki, Qəbələ təhsilinin də uğurları var və biz hər birimiz çalışmalıyıq ki, yüksək intellektual səviyyəli, milli mənəvi dəyərlərə sahib olan gənclərimizi yetişdirək. Çünki bizim gələcəyimiz, bizim gənclərimizdir və bizim uğurlarımız daha çox böyük olmalıdır. İnsan kapitalının inkişaf etdirilməsi sahəsində təbii ki, Qəbələ gəncləri də öz sözünü deməlidir və bu özünü hər il ali məktəblərə qəbullarda və müsabiqələrdə iştirakda özünü göstərir. Biz çalışırıq ki, Qəbələnin çox təhsilinin, Qəbələ təhsilinin çox gözəl ənənələri var. O ənənələri qoruyub saxlayaq, uğurlarımızı daha da artıraq və təhsilimizin inkişafı üçün bütün müəllimlər təhsil şöbəsi əzimlə çalışmalıdır ki, uğurlarımız daha böyük olsun. Dövlətin bizə göstərdiyi qayğıya, dövlətin bizə göstərdiyi etimada layiqlə cavab verək.